Hər birinizi salamlayıram bu video izahımızda çevrə artıq mövzusunu verəcəyəm. Mən e, turan ki videomda belə deyim, çevrə haqqında izah verdim canlı yayında. İndi isə çevrənin izahlarına baxacağıq bərabər. Çevrə, dairə, radius, vətər, çevrənin və çevrə gövsünün uzunluğu, çevrələrin qarşılıqlı vəziyyəti mövzusu birinci mövzudur və 1-dən 45-ə qədər olan suallardır. Baxaq. Diametri 8 olan çevrənin uzunluğunu tapın. Sual 1. Çevrənin uzunluğu diametri verilsə P dəyilə hesablamaq olar. P vurulsun 8 ilə bərabərdir 8P. Bir doğru cavab olur. E variantı. 2-ci sual. Gəlin qə, 2-ci sual. Uzunluğu 24P olan çevrənin radiusunu tapın. C = 2πr 2π bərabərdir, bərabərdir 24P-yə. Burdan P-lər ixtisar getdi. r = 24-ü 2-yə bölərik 12. Təvrənin radiusunu soruşur, 2D variantı. 3-cü sual. Radius R olan çevrənin uzunluğu C = 2πR düsturu ilə hesablanır. Doğru cavab oldu D variantı. 4-cü sual. Diametri D olan çevrənin uzunluğu C = πD ilə hesablanır. Dörd doğru cavab olur, A variantı. 5-ci sual. Uzunluğu 9 olan vətər çevrənin mərkəzindən 6 santimetr məsafədədir. Bu bizim çevrəmiz. Bu bizim vətərimiz. Uzunluğu 16, çevrənin mərkəzindən də 6 santimetr məsafədədir. Məsafədə də desə bilirik ki, çevrənin mərkəzindən vətərə perpendikulyarlar endirilir, vətər yarı bölünür. 8, 8 kimi. Çevrənin radiusun uzunluğunu tapın. Bax, burada bir düzbucaqlıq bucaq alınıbdır və radius hipotenza bərabər 8-in kvadrat + 6-nın kvadrat bərabərdir 10. Doğru cavab oldu 5B variantı. 6-cı sual. Diametr 9 olan çevrənin radiusunu tapın. Diametr 9-dur, D = 2R = 9, R də bərabərdir 9-u 3-ə bölərik. 4.5, 9-u 6 doğru cavab olur. A variantı. Radiusu 4.5 olan 7-ci sual. Çevrənin diametrini tapın. Radius R = 4.5 də D = 2 * R. 2 * 4.5 = 9. Doğru cavab oldu. 7 B variantı. 8-ci sual. Radiusu 6 olan çevrənin 120 dərəcəli bucaq mərkəzinə bucağa uyğun gövsün uzunluğunu tapın. L = 2 * pi * R * alfa / 360. Orda ixçar getsə p vurulsun. Baxın da qaldı 180, düzdür? Rimiz 6-dır, alfamız 120. Baxın belə. Burada qaldı 30, bu da qaldı 4. O da bərabərdir 4p. Doğru cavab oldu 8D variantı. 9 da eyni ilə bu tiptə məsələdir. 10-cu suala baxaq. Mərkəzi O nöqtəsində çevrədə AO bərabərdir OB. Yəni AO = OB bərabərdirsə, deməli e və burada indi baxın. Bərabər yanlıdır. Əgər A o r olduğu halda, təvrən radius olduğu halda, OB də rdir. Deməli bu da bir-birinə bərabər oldu. Deməli burdakı bucaq oldu bərabər tərəfli bucaq. Bərabər tərəfli bucağın bir e, belə deyək daxili bucağı 60 dərəcəyə bərabərdir. 10 doğru cavab oldu. C variantı. 11 də eyni bu tipdə məsələdir. Baxın necə deyilir. Bucaq A 60 dərəcədirsə, onda e, və Bunlar ki, bir-birinə bərabərdir axı. Deməni, oturacağı üçbucaqlar bərabərdir. 60-60. AB-ni soruşur. O, A-nın uzunluğu 5-dirsə, o, B-nin uzunluğu 5-dir. AB-nin də uzunluğu 5-dir. Çünki bərabər tərəfli üçbucaq alınıbdır. Doğru cavab olur 11 E variantı. 12-ci sual. Hansı təklif doğru deyil? Burada ə, doğru olmayan təklif bax budur. Çevrənin radiusunu 2 dəfə artırdıqda çevrənin uzunluğu düzmütənasibdir. 2 dəfə artacaqdır. 4 dəfə yox, 2 dəfə olmalı idi. 13. Hansı təklif doğrudur? Çevrənin diametri onun radiusundan iki dəfə böyükdür. Bəli, elə A variantı doğru təklifdir. 14-cu sual. Çevrənin mərkəzi O nöqtəsi, diametri AB, aha, AB deməkdir OC OB-yə bərabər, çünki radiuslardır, bərabər yanlıdır. Bucaq B əgər 60 dərəcədirsə, bucaq C də 60 dərəcədir. AC-ni tapın. AC 10-u. Aha. Bax bunu belə birləşdirək. Düzdür, birləşdirdik. Burada bir e, tutaqcax X bucağı var. A və B bucağı diametrə söykənən bucaqdır. Bax, bucaq ACB bucaq ACB 90 dərəcədir. Yəni belə deyək, x-in üzərinə 60-ı cavəsət 90 edək. x də bərabərdir 28 dərəcə. Doğru cavab oldu 14 B variantı. 15-ci sual. Konsentrik iki çevrənin r radiusları 7/4 nisbətindədir. Bu çevrlər arasında qalan halqanın qalınlığı. Halqanın qalınlığı r1 - r2-dir. Məsələn, bu 6 = 7x - 4x. Burdan 3x = 6, x = 2. Kiçik çevrənin radiusunu soruşur. 4 * 2 = 8. Doğru cavab olur 15 y variantı. On altı da bu tipdə olan məsələdir. 17-yə baxaq. Çevrənin ən böyük vətərin uzunluğu 12-dir. Ən böyük vətər biz deyirik ki, diametrdir. E, 17-ci sualda diametr bərabər 12-dirsə, radiusu soruşur. 12 e, bölünsün 2, o da bərabər 6. Doğru cavabı buldu. 17 A variantı. 18. Çevrənin radiusu 5-dirsə, bu çevrənin ən böyük vətəri, yəni diametri soruşur. Diametr bərabərdir 2 vurulsun 5 bərabər 10. 18 A variantı. 19-cu sual. Çevrə xarici ndən çıxan nöqtədən çevrə üzündəki ən uzaq nöqtəyə qədər. Bax A-dan C-yə qədər məsafə, AC-ni deyil, AC = 18. Ən yaxın məsafə, bax burdan bura qədər məsafə isə 4-dür. 4düsə, cəmi 18-sə, onda bura olacaq mı? 18-dən 4 çıxanda 14. Çünki cəmi 18 versin deyir. Deməli çevrənin diametri 14-dürsə, radiusunu soruşur. R = 14 / 2 = 7. Doğru cavab oldu 19, C variantı. 20-də Bu tip də məsələlərdən 21-ə baxaq. Radius 7.5 sm olan çevrənin mərkəzindən radius 7.5dir. Bu olsun 7.5. Çevrənin mərkəzindən AB vətərinə qədər məsafə 4.5. Məsafə varsa deməli perpendikulyarlılıq var. AB vətərin uzunluğunu soruşur. Taxı K nöqtəsində kəsdidir. AK-nı Pifaqorla tapaq. AK = kök altında 7.5-in kvadratı - 4.5-in kvadratı = kök altında 12 vur 3 edər 36 6. Əgər AK 6dsa BK da 6 olacaq. Nəyə görə? Vətərlər dedik ki, çevrənin mərkəzindən qaldırılmış perpendikullar vətəri yarı bölünür. AB-nin uzunluğunu soruşur. 6 + 6 = 12. Doğru cavab olur A variantı, 21 A variantı. 22-ci sualda bu tipdə olan məsələdir. Eyni ilə 23. Mərkəzi O nöqtəsi olan çevrədə AOB Aha. Nədir? AOB 120 dərəcə. 120 dərəcədirsə AB 6-dır. AB 6dsa 3 3 kimi yarı, yarıya bölünür. AB vətərinin mərkəzə məsafəsini soruşur. AOB 120 dərəcədirsə, axı bu bərabər yanlıdır. AO OB bərabərdir. Er, R-dir. Er, R deyir. Bərabər yan məsafədir. Bu məsafədir. Çünki vətəri yarı bölübdür. Tevrənin mərkəzindən qaldırılmış perpendikulyarlardır. Həm də təm bölən olacaq. Bura olacaq 60 dərəcə, bura olacaq 60 dərəcə. Diqqətlə baxın. AB-nin vətənin mərkəzindən məsafəsini soruşur. Yəni OC-ni soruşur bizdən. İndi baxın diqqətlə bura. 60 dərəcə, 60 dərəcə. Deməli bura olacaq 30 dərəcə, bura olacaq 30 dərəcə. 60 dərəcə abucaq qarşısında duran katet 3 isə, 30 dərəcə abucaq qarşısında duran OC kateti OC bərabərdir OC. Əslində CB bərabərdir Baxın belə yaza, yaza bilərik də CB 60 dərəcə açıbca qarşısında duran CB kateti bərabərdir kök altında 3 vuraq 30 dərəcə açıbca qarşısında duran OC katetinə. Buradan OC bərabərdir CB bölünsün kök altında 3 də bərabər 3 bölək kök altında 3. O da bərabərdir kök altında 3 də yaza bilərik birbaşa kök altında 3 olur. Doğru cavab oldu 23. Aha, 23 y variantı. 24-cü suala baxaq. Eyni ilə bu qaydadır. AB vətənin uzunluğunu tapın. 6dsa olacaqdır. E, deməli, AB vətəninə qədər məsafə. Bax bura 6dır, düzdür? AB vətəninə qədər məsafəni verib 6. 120 dərəcədsə bura 60 dərəcə, bura 30 dərəcə. 30 dərəcə bucaq qarşısında olan katet 6dsa, e, CB olacaq 60 dərəcə bucaq qarşısında 6/√3, AC də √3 olacaqdır. AB-nin uzunluğu onda olur. 24/√3. Ey, 12/√3. Doğru cavab oldu. C variantı. 1.5. Çevrənin mərkəzindən 6 və 8 sm məsafədə olan AB pəpindiküllərdir AC vətədləri çəkilmişdir. Bura 6-dır, bura 8-dir bu şəkildə. Çevrənin radiusunu tapın. Çevrənin radiusunu tapın. Deməli, 6 8 isə çevrənin radiusu bax budur. Yarı bölürmü? Yarı böləcək. 4 olur. Düzdür? 4. Bura necə olur? 3 olur. 4 3. Bu şəkildə. İndi baxın, burdan bunu silək bir dəqiqə. Aha. Bura olur 4, 4, bura olur 3, 3, perpendikullardır. İndi baxın, əgər bu məsafə 3-sə, bax bu məsafə də olacaq 3. Bu məsafə 4-dürsə, bu məsafə də 4 olacaq. Düzdür? 3, 4. Çevrənin radiusu xuddu mətbəx. Bax, bu çevrənin radiusu elə deyilmi? Pisagorla biz burdan r-i tapsaq, r bərabər kök altında. Bax, bura düzbucaqlı üçbucaq alınıbdır. 9 + 16 = 25 = 5. Doğru cavab olur. Bir dəqiqə. 3 4 4. Burada çox-çox üzr diləsəyim, mən mətatərlərin uzunluğunu o şəkildə bilmişəm, çevrənin mərkəzindən deyil 6 və 8 sm. Məsələn, burada bura qədər məsafə olsun 6, bura qədər məsafə 8. Onda bura da 8 olur, bu hissədə olur 6, düzdür? Pisəqorla Mən elə bilmişəm ki, vətərlərin uzunluğu 6 və 8-i yarı böldüm. Pifaqorla r bərabər olacaqdı 10. 6-nın kvadratı + 8-in kvadratı bərabərdir 100. r kvadratı. r də bərabərdir 10. Doğru cavab olur 25-i variantı. İndi mərcəni sualla baxaq. 26-cı sualda bu tipdə, eyni ilə bu e, tip tik məsələdir. 20 daha sonra davam edək. Növbəti 27-ci sual. Radiusu r=6 olan 27. Aha, r er = 6. Daxilə çəkilmiş bucağı pi bölək 4. Aha. Yəni alfa = daxilə çəkilmiş bucaq. Bizə lazımdır mərkəzi bucaq. Bax, təsəvvür edin, bu çevrədə də, elə deyilmi? Əgər bunun daxilə çəkilmiş bucağı 45 dərəcədirsə, pi bölək 4. Onda söçəndiyi gövş 90 dərəcə olar. Onda onun mərkəzi bucağı da olacaq da 90 dərəcə. Yəni alfa = 90 dərəcə. AB gövsünün uzunluğunu tapın. r er = pi r er vurulsun alfa bölünsün 180 pi vurusun rimiz radius 6 alfa 90 bölünsün 180. Burada qaldı ki, o da bərabər 3 pi. 27 doğru cavab oldu. B variantı. 29-cu sual. Radiusu 13 olan çevrənin diametrindən r er bərabərdir 13. Bu bizim çevrəmiz. Bu da bir çevrənin diametrinin. Çevrənin diametrindən müxtalif tərəflərdə uzunluqları 24 və 10 olan. Bu olsun tutaq ki, 24 10 on uzunluğu 10 olsun, bu da olsun 24. Tutaq ki, məsələn deyirəm. Bu vətəllər arasınca məsafəni tapın. Mətəllər arasınca məsafə. İndi baxın, 10dusa yarı bölünəcək, olacaq 5. Düzdür? Bura olacaq 5. Bu da onun radiusudurmu? Və perpendikulyardır 13. Radius 13 də bu məsafə olacaqdır 12. Pifaqorunu tapdın. R er bərabər kök altında 10 R er deyil, bu D demək, D məsafəsidir d = çöç altında 169 - 25 144 = 12. Daha sonra 24 isə bir hündürlük və e, belə deyim, mərkəzdən e, perpendikuly vətərə perpendikullar endirilir, vətər yarı bölünür 12 12. Bu çevrənin radiusudur, 13. Baxın. 12 Bu bir də səhv gətəcək. Dəqiqə, bu 24 heç buraya ehtiyac deyil. İndi baxın. Bizim radiusumuz bu hissə. Biz bu hissəni tapmalıyıq. Düzdür? Bura yarı bölündümü? Olacək 24 də. 24d isə 12 12. Bax bura olsun 12, bura olsun 12. Bu bizim radiusumuzdur, düzdür? Və perpendikulyarlılıq var. Radiusumuzun uzunluğu 13'dür. Onda bu məsafəni tapa bilərikmi? Bu da olsun. Bu D1d isə, bura D1d isə, bu da olsun D2. D2 = kök altında 169 - 144 25 = 5. Deməli Məsafə 12 + 5 = 17. 29 doğru cavab oldu. A variantı. Toxunanların məsələ 30. Məsələ 30. Baxaq. 30 nömrəli məsələdə deyilir ki, Aha. Radiusları 8 və 5 olan çevrilər xaricdən toxunur. Aha. Qarışdan toxundur. Onun radiusu 5-dir. Burdan bura qədər məsafə 8-dir. Bu olsun O1, bu olsun O2. Bu çəklərin ortaq nöqtəsindən keçməyən, iki ortaq toxunanlar çəkilmiş. Yəni burdan keçməyən iki ortaq toxunanları. Biri bu olsun, biri olsun, baxın bu çəkildi. Toxunanların kəsişmə nöqtəsindən, toxunanların kəsişmə nöqtəsindən, aha. Toxunanlara tox gəldik. Bu da kəsişdirdik kəçmə həftəsindən deyir. Nə deyir? Kiçik çevrənin mərkəzinə qədər məsafəni tapın. İndi baxaq. Aha. Toxuna. Bax buradan məsələn bu olsun A. Bu olsun B. Bu olsun C, bu olsun D, bu olsun E. Bizdən soruşur hal-hazırda AO məsafəsini. Baxın, bizə tapmaq lazımdır AO məsafəsini. Deməli, əgər bu radius 5-dirsə, çevrənin mərkəzindən bir, belə deyim də, toxunan perpendikulyar qaldırıram toxunma nöqtəsinə, bura da olur 5. 8 isə bir perpendikulyar qaldırıram, bura da olur 8. Düzdür? Bax bu məsafə 5-dirsə, buradan bura qədər məsafə də olsun x. Çünki bu radius da 5-dir axı. Onda buradan oxşağıdan gedə bilərəm. Burada iki tərəzibucaqlı üçbucaq görürük. Üçbucaq ABO1 Oxşardır o bir üçbucaq ACO2-yə. ACO2. Oxşarlıqdan onda baxın. AO1-in AO üçlə nisbəti bərabərdir BO1-in CO üçlə nisbətinə. Gəlin qiymətləri yazaq. AO1-in uzunluğu x+5. x+5. AC-nin uzunluğu 18+x. 18+x bərabərdir e 5/8. 5/8. Çarpaz vursaq 90 + 5 qis bərabərdir 8x + 40. Burdan deməli 4x = 50, x = 50-ni 4-ə bölməliyik də. 50-ni 4-ə bölsək, yəni 25 bölünsün 2, 12.5 eləyir. Bu da üzr olsun 3x olmalı idi. 3. 50 bölünsün 3. O da bərabərdir 16 tam 3/2. 16 tam 3/2. Deməli biz x-i tapdıq 16 tam 3/2. Düzdür? Çünki 8-dən 5 çıxan da 3 qalır. Axı bizdən AO bilmə məsafəsini soruşur. Mən buradan bura qədər məsafəni tapmışam. Üzərinə də bir 5 gəlməliyəm ki, mən bax verilən məsafəni tapa bilim. AO bilmə məsafəsi bərabər x+5. O da bərabər x-imizin qiyməti. 16 tam 3/2 + 5 = 21 tam 3/2. Doğru cavab oldu 30B variantı. Bax belə maraqlı məsələ idi. 31 də eynidir bun kimidir? 31-də məsələn bu sualda sorsaydı böyük çevrənin mərkəzinə nə qədər məsafəni? X 5 5 8 məsələn bax burdan bura qədər məsafəni verilənləri toplayıb həll edə bilərsiniz. 32-ci sual. Radiusları radiusu 17 olan çevrənin diametrindən müxtəlif tərəflərdə Uzunluqları 30 və 16 olan iki paralel vətə çəkilmişdir. Aha, təkdik. Daqçı paralel vətlərdir. Birinin uzunluğu 30dur. Bu çevrənin mərkəzi yarı böləcək. 15, 15, biri də 16-dır da 16, 8, 8. 8 8 şəklində yarı bölündü. Aha. Sonra bu iki vətəllər arasındakı məsafəni tapın. Radiusa qədərindir, radius 17-dir. Əgər bura radius 17-dirsə, Pifaqordan bax bu məsafəni tapa bilərəm. D1 məsafəsi olsun. D1 = kök altında 289 - 225 64, o da ondan da çıxır 8. Yenə bax bura 17-dirsə, bu D2 məsafəsini tapa bilərəm d b = kök altında 289 - 64 225 15. Bura oldu 8, bura oldu 15. Onda bu məsafəni soruşursa d = 15 + 8 = 23. Doğru cavab olur 32 A variantı. 33 də bu tipdə məsələdir. 34-ə baxaq. Radius 25 olan çevrənin diametrindən bizim çevrəmiz. Vatarlar arasını məsafəni 34 bayaq mən yazdığım kim idi? 34-ü yazmıram. Vətəllər arasında məsafə 32 yazıram. 33, 34 eynidir, bax 32 kimidir. Çevrənin diametrindən müxtəlif tərəflərdə e, uzunluqları 30 və 16 iki paralel vətələr çəkilib, uzunluqları bir 30, 16. Çevrənin mərkəzi, aha, və digər uzunluqları 36-dirsə 15, 15, 16-dirsə 8, 8. Bu vətəllər arasındakı məsafə 23-dür. Baxın, bu radiusdur. Bu da radiusdur. Düzdür? Məsafə 23. Tağçı bax bu məsafə x istidir. Bu məsafə olsun 23 - x. Burdan radiusu tapsaq, bu düzbucaqlı üçbucaqdan radiusu tapsaq, r er bərabərdir e, deməli kök altında 225 - 23 - x-in kvadratı. Burdan radiusu tapsaq, bir-birinə bərabərdir axı. 64 - x kvadratına bərabər olar. Hər tərəfi kvadratda yüksəldək, bərabərlikdən radius tapaq. 225 - e, deməli 23-ün kvadratı 529. +46x - x² = 64 - x². Müsbət mənfi x kvadratlar getdi. 46x = deməli 529-225 -304 elik bir tərəfə keçəndə müsbət eləyir. Üzərinə də gəlsək 64 369 369 x = 369-u bölsək 46-ya 368 368-i 46-ya bölsək 8 düşə. Doğru cavab olur. Nə soruşur? Çevrənin radiusunu soruşur. Biz x-i tapmışıq elə. Bu vətələri arasındakı, məsələn, 30 16 15 8 8 düz düz məsafə 23. X 23 - 8. Çox üzr istəyirəm. Ağam həmin hipetonu tapıram. Hipetonu tapana toplanmalı idi. Çox, çox, çox üzrəsin. Toplanmalı idi. Aha. Baxın belə. E, +529 e, -46x - +x kvadratı. X kvadratlar getdi. Deməli, burada nə qalır? 46x bərabərdir 225-in üzərinə gəlsək 529 754 edər. Ona da çıxmalıyıq 64 690. bərabərdir 15. Biz x-i tapdıq hələ 15. Düzdür. Axı bizdən x-i soruşmur, bizdən radius soruşur. Onda buradan yenidən r-i tapsaq şökh altında 15-in kvadratı + 8-in kvadratı 225 + 260 64 229 289 onda da çıxır 17. Doğru cavab oldu 33 C variantı. Baxın belə. 34 bayaq yazdığım 32-dəndir. 35-ci sual Və təllar arasında ki məsafəni soruşur. Bu eyni sualdır. 36. AB və AC-nin mərkəzi O olan çevrənin toxunanları, toxunanlarsa bir-birinə bərabərdir. BAC 60 dərəcə. 60 dərəcə isə yarı bölünəcək. 30 30 dərəcə. AO 24-dür. BNC qövsin uzunluğunu tapın. BNC. Ağır bura bax 90 90 180-dir. Ağır bura 60 dərəcədirsə, bu bucaq 120 dərəcədir. 120 dərəcədirsə, onda BNC qövsü 360-dan 120 çıxarıq. 60 - 120 = 240 dərəcə. 240 dərəcə olar. Qövsün uzunluğu, radiusu verilib, demə? E, bir dəqiqə. AO-nu 24 verib. Hə, AO-nu və 24 verib. Ağar indi baxın. AU 24dursa, hipotenuz. 30 dərəcəyə bax qarşıdurən katet hipotenuzun yarısına bərabərdir. BO 30 dərəcəyə bax qarşıdurən katetdir və hipotenuzun yarısına 12-yə bərabərdir. Deməli, rimiz oldu 12. Onda çevrənin e, çevrə qövsünün uzunluğu L bərabərdir P vurulsun R er vurulsun alfa bölünsün 180. O da bərabər P vurulsun 12 vuraq 240 bölünsün 180. Sıfırlar getdi. 6-ya ixtisar gedir 3 4. Bu da qaldı 4. Da bərabərdir 16 P. Doğru cavab oldu 36 C variantı. 37-ci sual. Sual 37. Çevrənin diametri vətərlə kəsişərək onun uzunluğu 3 və 7 olan parçaya bölür. Çevrənin diametri bizim vətərimiz. Bu da çevrənin diametri. E, diametrini və tətərlə kəsişərək onun uzunluqları 7dən olan ispaçlara bölür. Çevrənin mərkəzinə və tətərə qədər olan məsafə. Bax, buradan bura qədər məsafə 2-dir. Tətərlə diametr arasındakı iti bucağı tapın. Bu şəkli doğru çəkək onda. Bu bizim diametrimiz, düzü. Bu da bizim vətərimiz. Kəsişdi. Vətərin deyir, vətəri 3 və 7. Bura 3 olsun, bura olsun 7 sm. Bağ bu bucağı soruşurda, alfa və ya hüqt bu bucağı soruşur, alfa. İndi çevrənin mərkəzindən vətərəyə qədər olan məsafə. Tutaq ki, bu çevrənin mərkəzi olsun. Düzdür? Vətərin uzunluğu, e, vətərin uzunluğu olacaqma? Burdan bura perpendikulyar. Vətərin uzunluğu 7 + 3 = 10-dur. Əgər perpendikulyarsa, yarı bölürmü? 10 bölünsün ki, bərabər 5. Deməli, bax burdan bura qədər məsafə 5 olur. Burdan bura qədər məsafə 2-dir ki, bura da 3 olub. 5 5. Düzdür bu şəkildə bəs nə deyir? Vətərlə diametr arasında bucağı tapın. Çevrənin mərkəzinə vətərə qədər məsafə 2-dir. Həm də bura 2-dir, baxın. Bax bura 2-dir. Vətərlə diametr arasındacı bucağa baxaq indi. Bu çevrənin mərkəzi, düzdür? 2 2. 45 dərəcə də düşündürürəm. Niyə? Çünki bərabər burada ıı, belə deyək. 90 dərəcə. Həmin kəsişmə nöqtəsini birləşdirsək Bax bura birləşdirsək. Bir dəqiqə şəkildə elə bir nəsə nasazlıq var. Bu bizim bu bizim diametr. Düzdür? Bu da bizim vətərimiz. Kəsişdi. 3, 7 olan hissələrə bölüdür. Bu çevrəmizin mərkəzidir. Yəni amma şəkildə nəsə problem var. Aha. Bura perpendikulyardır. Düzdür? Katarı yarı bölür. Vətənin uzunluğu 10dsa yarı bölməcək. Bax bu hissə 5dir. Bu hissə də olmalıdır. Bax bura da 5 olmalıdır. 5dirsə 3ü burada var. Bura oldu 2. Düzdür? Çevrənin mərkəzindən vətərəyə qədər olan məsafə 2dir. 2 2dirsə indi baxın. Düzbucaqlı üçbucaqda əgər bunun katetləri 2dirsə, hipotenuz 3 üç çatdı 2dir. Yəni bura ehtiyac deyil. Deməli bu bərabər yanlıdır da. Bax bu bucaqlar olacaq 45, 45 dərəcə. Başa düşdünüz? bu bucağı soruş indi vətərlə diametr arasındakı bucaq 45 dərəcə. alfa bərabərdir 45 dərəcə. Belə. 38-i də yazmaq istəyirəm. Çevrənin diametri vətərlə 45 dərəcə bucaq altında kəsişir. Bu bizim çevrəmiz, bu diametrimiz, bu da bizim vətərimiz. 45 dərəcə bucaq altında kəsişdi. Bu bucaq 45 dərəcədir. Onun uzunluqları iki altılan parçalara bölür. Bura olsun 2, bu da olsun 6. Deməli vətərin uzunluğu vətər v d vətər belə yazaq də vətər bərabər 2 + 6 = 8-dir. Çevrənin mərkəzindən bir perpendikulyar endirsə bura 8 yarı böləcək. Bax bura 4-dürsə, bura olacaq 2, burada olacaq 2. 2 bərabər hissələrə bölünsün, 4 olsun. 45 dərəcə bucaq əmələ bucaq altında kəsişibsə, deməli bərabər yan düşüb bucaqdır, katetlər bucaq, bucaq, üç olur. Çevrənin deməli mərkəzindən vətərə qədər olan məsafə ilə 2-yə bərabər oruz, doğru cavab oldu 38 2. 39-cu sual ABC düzbucaqlısı və onun üç tərəfinə toxunan kiçir çevrə verilmişdir. AD 36. Aha, bax AD 36-dır. Çevrlərin kəsişmə nöqtələrası məsafə 12. Bax bura 12-dir. 12. Olarsa AB-ni tapaq. Tapaq. Deməli burada diqqətlə baxın, nə var burada? Adlandıraq. Məsələn, e, bu çevrənin e, belə deyək də kəsişmə nöqtəsi tam mərkəzi olsun hər hansı bir P deyək. Bura olsun P, düzdür? Bura olsun hər hansı bir M nöqtəsi. MP burada olsun hər hansı bir N nöqtəsi. MN çevrələrin çevrənin nəyidir? E, belə deyim. E, diametridir. Əgər 12dirsə, diametrdirsə yarıya böləcək. 6, 6 kimi uzunluğu yarıya böl. Düzdür? Qaydaya görə indi başqa da AD 36-dır. AD 36-dırsa, onda bax MN olacaqdı e, 18 və ya da PN bax bu PN 36-nın yarısıdır. Çünki bu tamamilə 36-nın yarısı deməkdir. Bax 36-dır. Bura cəmi 36-dırsa 18 18 yarısına bərabər olacaq. P-nin oldu 18. Onda MP də olsun x. Qaydaya görə x * 18 = 6 * 6. x də bərabər 2. Bizdən də AB məsafəsini soruşur. AB. AB məsafəmiz elə çevrənin diametri deməkdir. Çevrənin diametri 2 + 18 = 20-yə bərabər. Çünki bu da çevrənin diametridir. Bu da çevrənin diametridir. Fərqi yoxdur. Doğru cavab olur 20 bəli. 40 da bu tipdə məsələdir. 41-ə baxaq. Radiusları 15 və 17 olan iki çəvri xarisən toxunur. Bu 15, bu 17 xarisən toxundu. Kiçik çevrənin A nöqtəsindən çevrlərin mərkəzini birləşdirən parsayə parallel keçən toxunan, ikinci çevrənin A nöqtəsindən. Aha, tutaq ki, şey, bu şəkildə e, çevrlərin mərkəzlərini birləşdirən parsayə parallel keçirən olsun A nöqtə parallel keçən bax parallel keçirdiyik. ə e, toxunan böyük çevrəni B və C nöqtələrində kəsir. Kiçik çevrən A nöqtəsinin çevrənin mərkəzinə birləşən parçaya parallel keçirilən toxunan aha Ay, ol, toxunan. Aşağı doğru toxunan keçirdiyi A nöqtəsindən. Beləcə böyük çevrəni B və C nöqtələrində kəsir. B nöqtəsi A və C arasındadır. Bu B nöqtəsi olsun. Bu da olsun C nöqtəsi bu şəkildə. AB məsafəsini tapın. Çox yaxşı mərcəzlər olsun. O1 olsun, bu da olsun O2. Bu şəkildə. İndi baxın, bizə soruşur AB məsafəsini. Radius 15-dir. Bax burdan bura qədər perpendikulyarlar qaldırsaq 15 olur, düzdür? Ee, bunun radiusu isə 17-dir. Baxın 17. 17 bu şəkildə yaza bilərik. Və burdan bura qədər məsafə perpendikulyarlar endirsək, bunlar həcə bərabər bölünər və bura qədər məsafə 15-dirsə, bura da olar 15. Düzdür? bu belə. Onda biz buradan məsələn K olsun da bu nöqtə. K-ni tapa bilərik Pifaqor teoremi ilə. K = 289 - 225 - 64 = 8. Bu hissə 8dirsə onda bura da 8 olur. Düzdürmü? 8 8. O1-in uzunluğu bura acəb 15ditsə, bura 17dirsə, radiuslar da axı. O1 O2-nin uzunluğu A bu K-da axı. AK-nin uzunluğuna bərabərdir. AK o da bərabərdir 15 + 17 = 32-yə. Bizən AB-ni soruşur. Bax bu olsun x də ilə deyil. X + 8 = 32 verməlidir bizə. X + 8 = 32. X = 24. Doğru cavab oldu. 24. Davam edək. 41, 40, 42, 43 artıq uyğunluqlardır. 44 və 45-ci suallara baxaq. Ətraflı yazılı cavab cədvəlindən tapışırıqlar. AB parçası tevrələrin mərkəzlərindən keçir. AB-nin uzunluğu 12 olarsa tevrələrin uzunluqları cəmini tapın. Belə deyə Baxın, bu olsun R1, bu olsun R2, bu olsun R3. Düzdür? AB-nin uzunluğu ümumiyyətlə 12-dir. Yəni nə deməkdir bu? E, 2R1, 2 dənə R1 + 2R2 + 2 dənə R3 var burada. Bərabər 12. 2-yə bölsək R1 + R2 + R3 cəmi 6-ya bərabərdir. Uzunluqlar cəmi C bərabərdir 2πR1 + 2πR2 + 2πR3 bərabərdir kipini mötərizə xarfinə çıxarsaq r1+r2+r3 2p vurulsun 6 o da bərabər 12p doğru cavab olur 12p bu qədər diqqətinizə görə sağ olun